He. Geldim osu be. Nurhane meselesine. Fatma Hanım, ne oldu? Niye geri çekildiniz? Niye geri çekildiniz Fatma Hanım? Ben öyle gelir ki dünya görmüş Fatma Hanım daha yaxşısını bilir. Bir de gel. Yok, ben yani geri çekilmedim valla. Gördüm tek kalıp. Dedim elə bilərəm, mənim 5 oğlum var. Kim tek kalır? Mahmud. Ha. Ha, ona göre yani... Gelin de bura, gelin bura, keçin bura. Keçin bak iki nəfərin arasına. Keç, keçin. Belki yani sizde o boyda ürək var, belki onun da anası olacaksınız. Yok, anası ölmüyor, sağdır. Anası... Onun da anası ölmüyor, bir de sağdır. Bilirəm, yani bunun anası... Ay, eşikdən atıb. Ay Fatma Hanım. Bunun anası da ki özü düzüb qoşub, nədən atıb bilmirəm. Ay Fatma Hanım. Analar da gəlsin, ikisinə də sahib çıxaram. Analar gəlsin. Valla ikisinin də anası elə bir günə ki var ikən yox kimi bir şeydilər. Bu şərtə qəbul eləyərəm ki adlarına, familiyasına çıxsın, adıma düşsün ikisi də. Əgər barışsalar. Sən deməli Nuraniyə gəlin kimi qəbul eləyirsən? Niyə də eləməyim ki? Eləyərəm, nə tər eləyərəm? Evet. Var olasınız bak. O da benim oğlanlarım da əziyyət çəkir işləyirlər. Ürəyə baxın. Mən demirəm ki gitsinlər yatsınlar. Xeyr. Evdə otursun uşaqlar. Mahmud sənin oğlundur, Nurali də gəlinin. Vallahi billahi eləyərəm. Mən istəməzlər məsəl üçün kirət tuğları mən saxlayaram. Quran haqqı. Ama bu analar niyə meydanda yoxdur? Anası gəlmişdi onun. Onun sabahlar. Anası gəlmişdi. Qoydu, çıxdı, getdi. Hə, bax bunlar indi qaçdı, getdi. Mənə qaranlıqdır. Bunlar barışsalar. Allah qoysa. O Mahmud, bir Mahmud nə idi? Ədalət bulara yenə dəstək olacağam, bir onu deyim. Şey, onun Nurayədən soruşaq. Hə? Xeyr. O dayın deyil mi? Dayın da gəlsin, ortalığa çıxsın. Yox, yox, özgəsidir. Dayı deyil mi? Yox. Heç kəsi deyil, heç kəsi deyil. Nə bilim, valla mən yenə Mahmudu... Fatma xanım qalıb ortada. Hə, deyir, çox istəyirəm. Tarix nadir kitabın yazısına da oxumuşam deyir. Anlaya bilmirəm elə. O valideyn yerə durmasın, bu valideyn yerə durmasın. Fatma xanım ondan bugün... Ondan öz aranızda... Fatma xanım, qalıbsa... Gəlin belə eləyək. Bax, bu iki cavan... Mən bunları... Calayıram sizə. Bax, bu günləri... Danışın... Bunlarla verişdən sonra oturun, söhbət edin, siz də el anasısınız. Siz onsuz da hamıya böyülük eləmişsiniz. Valideyn olmaq asandır, amma böyük olmaq çox çətindir. Böyülük hər kəsə qismət olmur, müdürlük hər kəsə qismət olmur. Yaşından, başından asılı olmayanlar o qanda olur artıq, gendə olur. Ağsaqqallıq, ağbiçəklik gendən gəlir. Bəzən 18 yaşında... Bir xanımlar var ki, inanın ki, elə bir günə ki, 600-700 nəfər bir məclisi idarə edir. Ağbirçəklik edir. 70 yaşında bir qadın var ki, 15 yaşında elə bir canlıq uşağı kimi danışır. Bilirsiniz niyə? Çünki elə ailədən gəlir. Məhəbbət var idi. Ailədən gəlir. Bəli, ailədən. O məhəbbət var idi. Gör, neçə yaşı var idi onun. 56-57 yaşı var idi. Özündən 25 yaşında kiçiyə də getdi. Yenə də məsəl üçün özünə yer tapa bilmədi. Yəni özünü idarə eləyə bilmir. Özünü idarə eləyə bilmir. Ona görə də Fatma xanım. İlham müəllim, bir dənə söz deyim mi? Buyurun. Mən bir neçə il bundan əvvəl iki dənə qız var idi. Xanım da ailə qurmuşdu. Bu qızlar məsəl üçün onu istəmirdilər də. O qızları mən öz yatdığım otaqda yatızdırdım, maşallah. Birinin 16 yaşı vardı, birinin 17 yaşı vardı. Pişirmək zat hamısını örgədirdim, amma paxıllıq eləyirdi. Belə eləyirdi ki, onları böyütdüm, birini birinin nəvəsini aldım. Qəşək də qızlar idi, özü də ki, pansionatda olublar da. Ana qoyub ora, işləməyə gedib. Ondan da bu dəqiqə eşitsə, eşitsin, 4 dənə evladı var. O da qov getmişdi, nəysə. Bu iki qızda bugünə kimi hələ o anaları
qəbul eləmək. Çox gözəl qızlar oldu. Hərəsində Allah köməklə bir dənə evladı var, oğul evladı. Allah böyüsün. Allah saxlasın. Yəni o qızlara mən o qədər nəziyyət çəkdim ki, bax pişirin, bax bunu belirlə, bunu belirlə. İndi əlaqələrdə necə dolarına? Biri bir mən nəvəsinə vermişəm, əlimdə böyütmüşəm, kula kimi qızlardı, nə olur? Birindəki Talış tərəfə bir qəşəng oğlandı, gözəl də qaynənəsi var, qaynatası var. Allah dönəcənə xoşbəxt eləsin. Amin. Bak, əlaqə eləsin. Saxlayırsınız da? Niyə də olmasın ki? Bana nənə deyirdilər. Bax, nişan qapıya nişan gətirdilər. Bugünkü gün deyir ki, biz elə bilirsən, bunu doğma nənəsisən. Biz başa düşmədikdir. Amma öz nənəsini də gətizdirdim, xalasını da gətizdirdim. Demirəm gətizdirmədim. Hamısı gəldi, qəşəb süfrə açdım, gözəl, öz anasını da gətizdirdim. Dedim, sakitcə orada oturursun. Hə, yəni, onları elə köçürtdüm. Yet nə toy elədi, də koronavirusa düşdülər, yazıqlar. Fatma xanım, canınız bir bala, Ağbirçəkliyinizə qurban, Ağbirçək xanımlığınıza qurban. Baxın, bugün 23 yaşında bir uşaq oturub yəni yanınızda, o uşaq deyil. Yəni, dünya görüb o da, amma yaxşısını görməyib. Bugün siz, mən siz tərəfdən düşünürəm ki, bugün mənə elə gəlir ki, Nuraniyə, onların birləşməsi yoxdur. Nuraniyə ana gəlməlidir, onun Ayda xanıma təhvil vermək lazımdır ki, onun psixoloji problemlərini həll etsin. Ondan sonra Nuraniyə bir sikir istəyir. Bəli, hər ikisinin psixoloji dəstəyə ehtiyacı var. Nuraniyə ondan sonra, mən düşünmürəm Mahmudun Nuraniyə qədər problemi var, amma Nuraniyənin problemi çoxdur. Bugün Nuraniyə Ayda xanım lazımdır. Ayda xanım onun psixoloji problemlərini üzə çıxartsın. Onu müalicə elətdirsin. O ana var, yəni ana demirəm, Sevinç xanım. Gəlin evladınıza sahib çıxın, çünki onu dünyaya siz gətirmişsiniz. Heç bir ana, yəni bugün öz evladından, necə deyərlər, əl çəkə bilməz. Çünki borcunuzdur. Sizin son nəfəsinizə qədər bu evladınıza borcunuz var. Bu evladınıza borcunuz var. Dünyaya gətirmək ana deyilsiniz. Dünyaya gətirmək bioloji ana olmaq ana deyil. Çünki sizdən gördüklərini o bugün öz balaları üçün edir. Baxın, bu sizin əsərinizdir. Nuraniyə sizin əsərinizdir. Elə bir əsər qoymusunuz ki, bugün biz ekspertlər, yəni illərin ekspertləri, biz özümüz belə aciz qalmışıq. Amma onun dərmanını siz tapa bilərsiniz. Çünki özünüz vermişsiniz o tərbiyəni. Valla, dərmanı tapsaydılar çoxdan düzələrdi. Çünki istəmirlər. Çünki onlar elə bilirlər ki, evladı dünyaya gətirdilər. O xahiş etməyib ki, onu dünyaya gətirəsiniz. Bəli. O xahiş etməyib. Heç biri. Heç biri xahiş etməyib, amma Nuraniyə bugün ana lazımdır. Qasım ki, mən hasaddır, siz demiş ki, mən sizə həqiqətsiz, burada həqiqət var sizdə. Görürsünüz, mənə deyirsiniz necə? Yox. Mən ana olaraq, mən bir evladımı, iki gün görmədiyim evladımı, gecə 5-də ayılmışam, görmüşəm, oğlum onlayndır, deyirəm necəsən? Çünki mən onu iki gündür görmürəm, Bakı şəhərində yaşayıram. Onda hal-hazırda, 26-27 yaşlarında hal-hazırda qısaca bir reklamlara ayrılaq, yenidən söhbətimizi davam edək. Reklamlar.